niye göre o dünyasını değişen insanın, ailesinin, evlatlarını düşünmeden orada buğu vurma insanları yedirtmeliyim? Həmçinin o yiyen insanlar özleri bir vicdan əzabı, özleri bir özlerim qınamırlar mı ki, mən niyə görə oturum bunu yiyeyim? Niyə görə məhz 12-də gəlim, Yasin surasının vaxtına çatım və oturum o yeməkdən yiyeyim? Niyə görə ev yiyəsi də deyinəsin, sıxırqan insanların qarşısında ki, oturum, xarş edəm, artıq yemək hazırlanıb yiyin. İnanın ki, çox gülünc bir şeydir. İnsan qonaqlıq verər, insan ziyafət verər. Gözəl bir hadisə baş verəndə, öz sevincin bölüşmək için, İnsanın başına ağır bir müsibət gələndə, dərd gələndə insan ona görə ziyafət verməz.